Bugün dövlətlər və dövlət qurumları təşkilatlar arasında bir sıra sazişlərin imzalanması nəzərdə tutulur və bu Azərbaycanla Türkiyə arasındakı münasibətləri daha da genişləndirəcək. Bunu Real TV-yə müsahibəsində İqtisadiyyat Naziri Mikail Cabbarov deyib. Bu sazişlərin nəticəsində bizim Türkiyə bazarına daxil olan məhsullarımız, Türk məhsulların Azərbaycan bazarına daxil olan məhsulların sertifikatlaşma prosesinin sadeleştirilmesi ve avtomatlaştırılması nəzərdə tutulur ve həmçin bildiğiniz kimi bu ilin mart ayının birindən iki ülke arasında güzəşli ticaret yani preferensial ticaret sazişinin icrası başlanılır. Bu da öz növbəsində inanırıq ki ticaret əlaqələrinə büyük tövbə verəcəkdir. Nəqliyyat və logistika, rəqəmsal iqtisadiyyat, birgə sərmayələrin yatırılması, hər iki ölkələrin ərazisində yeni layihələrin kənd təsərrüfatı və tekstil kimi sahələrdə xüsusilə həyata keçirilməsi imkanları əsas müzakirə olan mövzular arasındaydı. Nazir həmçinin ötən gün imzalanan sazişlərin mahiyyətinə də toxunub. Bildiğiniz kimi dünən Türkiyə və Azərbaycan iş adamları arasında dövlət rəsmilərin nümayəndə heyətlərinin iştirakı ilə birlikdə geniş biznes forum keçirilmiş və həmin biznes forumda ilkin danışıqların və həyata keçirilən işlərin nəticəsi olaraq bir sıra mühüm iqtisadi sahədə müqavilələr imzalanmış. Bunlar müxtəlif sahələri əhatə edir, həm dağ mədən sənayesində fəaliyyətlə bağlı həm tekstil, həm nəqliyyat, hər iki ölkələrə qarşılıqlı layihələrin və həyata keçirilməsi və sərmayələrin qoyulması. Qeyd etmək lazımdır ki, Türkiyə ilə Azərbaycan arasında hər zaman olan dostluq və qardaşlıq münasibətləri və əlaqələri hal-hazırda yüksələn xətlə davam edir. Dövlət başçımızın siyasətinin nəticəsi olaraq, Şanlı Qarabağ zəfərimizin nəticəsi olaraq bölgədə həyata keçirilməsi nəzərdə tutulan yeni layihələrin, nəqliyyat qovşaqlarının müxtəlif formatlarda, üç tərəfli formatda, 3+3 irəli sürülən formulaya əsasən həyata keçirilən birgə əməkdaşlıq layihələri iqtisadi subyektlər üçün də, şirkətlər üçün, iş adamları üçün geniş imkanlar açır.